Buyuruyorum Ahmet Bala. Bu da tamam başka versiya bir. Yani deyirlər ki, zərbdə olanı nağaraya çöpürüm. Farkı yoxdur. Sağ ol. 13 yaşında beləsi varsa, mən həmişə demişəm. 13 yaşında Respublikada beləsi varsa, çıxsın görək. Allah bol eləsin. Allah var eləsin, çıxsınlar. Yəni, çıxmağı gözəldir. Amma bugünkü günü gördüyümüz Əhməd Baladır. Sağ ol, Əhməd Baladır.